Bildiyimiz kimi bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür. Qadın hərəkatının tarixi 1857-ci ildə New York'da qadınların 12 saatlik iş gününə etirazı ilə başlayıb. 1910-cu ildə Alman sosialist qadın Clara Setkin 8 mart Dünya Qadınları Günü kimi qeyd edilməsinə nail olub. 1977-ci ildə BMT bu günü Qadın Günü kimi rəsmiləşdirib. Qadınlar Bayramı Azərbaycanda da geniş qeyd edilir. 1965-ci ildən keçmiş SSR-də 8 mart Beynəlxalq Qadınları Günü istirahət günü elan olunub. Azərbaycan müstəqillik əldə etdikdən sonra 8 mart Beynəlxalq Qadınlar Günü ölkədə qeyri-iş günüdür. Azərbaycan qadınları artıq cəmiyyətin aparıcı qüvvəsinə çevriliblər. Milli əxlaqi dəyərlərimiz, adət-ənənələrimiz, dinimizin saflığı məhz analarımızın müdrikliyi sayəsində çətin və mürəkkəb dövrlərin sınağından çıxa bilir. Ölkəmizdə dövlət qadın siyasətinin əsasını qoyan ümummilli lider Heydər Əliyev qadın şəxsiyyətinə böyük hörmətlə yanaşırdı. Ulu öndər ölkə həyatının bütün sahələrində qadınlara xüsusi yer ayırdı. Onların hər tərəfli fəaliyyətində geniş meydan verdi, lider qadınlar yetişdirdi. Dövlət Qadın Siyasətinin Prezidenti İlham Əliyev tərəfindən qətiyyətlə davam etdirilməsi sayəsində Azərbaycan qadının cəmiyyətdə yeri və nüfuzu daha da artdı. Heydər Əliyev Fondunun Prezidenti UNESCO-nun və ISESCO-nun xoşqəmaramlı səfiri Mehriban xanım Əliyevanın ölkənin ictimai siyasi həyatındakı uğurlu fəaliyyəti dövlətimiz, dövlətçiliyimiz naminə xalqın rifahı üçün gördüyü işlər, xeyirxah əməllər bugün Azərbaycan qadının nə qədər fəal olduğunu təsdiq edir. Azərbaycanın birinci xanımının hər tərəfli parlaq fəaliyyəti, xeyirxahlığı, mədəniyyətimizin bütün dünyada təbliği sayəsində gördüyü işlər əsil örnəkdir. Mən də öz adımdan bütün qadınları bu bayram münasibəti ilə təbrik edirəm.